rayon ictimaiyyəti, hüquq mühafizə orqanları, Biləsuvarın görkəmli ziyalılarının iştirak etdiyi mərasimdə rayonun tarixinə nəzər salınıb, keçdiyi inkişaf yolu və bugünkü uğurları haqqında ətraflı məlumat verilib. Qeyd olunub ki, Muğan düzünün cənub-qərb və cənub hissəsində yerləşən Biləsuvar rayonu 1930-cu ildə yaradılıb. Ötən əsrin 70-80-ci illərində ümummilli lider Heydər Əliyevin qayğısı ilə aqrar rayondan aqrar sənaye rayonu səviyyəsinə yüksəlib, kənd təsərrüfatı sənaye əsaslarına keçirilib. Məhz bu səbəbdən rayon iqtisadiyyatı əhəmiyyətli dərəcədə inkişaf edib, sosial siması tamamilə dəyişilib. Bir şəhər 22 kəndi birləşdirən rayonda hazırda 97 mindən çox əhali yaşayır. Diqqətə çatdırılıb ki, Prezident İlham Əliyevin təsdiq etdiyi regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində rayonda mühüm abadlıq quruculuq işləri aparılır. Heydər Əliyev Parkı, ümummilli liderin adını daşıyan mərkəz, İcra Hakimiyyəti və Yeni Azərbaycan Partiyasının inzibati binaları, Bayraq Meydanı, 12 yeni və 6 əsaslı təmir olunan məktəb binaları, Heydər Əliyev Fondunun təşəbbüsü ilə bu il istifadəyə verilən 100 və 200 yerlik uşaq bağçaları bunun əyani təzahürü kimi qiymətləndirilib. Rayonda 30 kilometrdən çox müasir asfalt yol çəkilib. Kitabda həmçinin milli qəhrəman Mübariz İbrahimova həsr olunan bölmə də yer alıb. Biləsuvardan olan yüzlərlə alim, ixtiraçı və görkəmli ziyalılar, tarixə şahidlik edən eksponatlar, arxeoloji tapıntılar, kənd və qəsəbələr haqqında məlumatlar ayrı-ayrı bölmələrdə müfəssəl təhlil edilib. Təqdimat mərasimi bədii hissə ilə başa çatıb. Aytən Sakitqızı, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Biləsuvar.